Balakənin Yeni Şərif kəndində karantin qaydalarını pozub nişan mərasimi keçirənlər saxlanılıb. Ev sahibi Nəcməddin Ukrayevin 30-a yaxın şəxsi bir yerə topladığı müəyyənləşib. Nəcməddin Ukrayev və məclisi təşkil edən digər 8 nəfər cərmələniblər. Rayonun Qaspinə kəndinə yerləşən kafedə isə müştərilərin sosial məsafəni gözləmədən əyləşdikləri və masaların bir-birinə yaxın qoyulduğu aşkarlanıb. Kafe sahibi barəsində materiallar məhkəməyə göndərilib. Karantin rejiminin tələblərini pozan 7 müştərinin hər biri 200 manat məbləğində cərimələnib.